Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İkinci ildə yaşa, əlilliyə və ailə başçısını itirməyə görə pensiyalarda gözlənilən artımın məbləği müəyyən olunub. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumata görə, ilin əvvəlində orta aylıq pensiya məbləği 341,6 manat, ilin sonunda isə bu göstəricinin 24,6 manat və ya 7,2% artaraq 366,2 manat olacağı proqnozlaşdırılır. Yəni, cari ilin əvvəli ilə müqayisədə 2022-ci ilin müvafiq dövründə yaşa görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin 40,5 manat artaraq 371,9 manat, əlilliyə görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin 38 manat artaraq 298,9 manat, ailə başçısını itirməyə görə pensiya növü üzrə orta aylıq pensiya məbləğinin isə 34,8 manat artaraq 297,8 manat olacağı gözlənilir. Erməni təcavüzünün nəticələrini aradan qaldırmaq üçün xərclənən məbləğ açıqlanıb. Başnazir Ələ Sədovun sədrliyi ilə keçirilən Dövlət Komissiyasının növbəti iclasında komissiyanın fəaliyyətinin bir ili ərzində görülmüş işlərin vəziyyəti müzakirə olunub. Ələ Sədov bildirib ki, bütövlükdə dəymiş ziyanın aradan qaldırılması üçün indiyədək 113,7 milyon manat, eyni zamanda infrastruktur üzrə 27,4 milyon manat, tikinti, təmir və bərpa işlərinə isə 50 milyon manat, Gəncə şəhərində 89 ailəyə çox mənzilli evlərin alınmasına 6,6 milyon manat, kənd təsərrüfatı üzrə 1,4 milyon manat, sahibkarların dövriyyə vasitələri üzrə 4,8 milyon manat, nəqliyyat vasitələri üzrə 0,6 milyon manat, 8 təhsil müəssisəsində tikinti təmir üzrə ilkin olaraq 7,4 milyon manat, əhalinin məişət və şəxsi əşyalarına dəymiş ziyan üzrə təxminən 50 min vətəndaşımıza əhatə edən 12.370 ailəyə maddi yardımlar üzrə 15,5 milyon manat vəsait xərclənib. Komissiya tərəfindən 13.295 obyektin təmir və bərpası haqda qərar qəbul edilib. ABŞ bölgədə sülhün və əməkdaşlığın inkişafı məqsədi ilə 2020-ci ilin payızında Cənubi Qafqazda Azərbaycan və Ermənistan arasında yer alan intensiv atışma nəticəsində zərər çəkən ərazilərdə humanitar mina təmizləmə əməliyyatlarının həyata keçirilməsi üçün 500 min ABŞ dolları məbləğində yardım ayırıb. Bu barədə Amerika səfirliyi məlumat yayıb. Səfirliyin verdiyi məlumata görə münaqişə zonasında mövcud olan mina və partlamamış sursatlar mülki əhali arasında ölüm və yaralanma hallarına səbəb olur, iqtisadi inkişafın qabağını alır və məcburi köçkünlərin qayıtmasına mane törədir. ABŞ-ın maliyyə yardımı təhlükə mənbəyi olan mina və partlamamış sursatların zərərsizləşdirilməsi ilə məşğul olan təşkilatların texniki bacarıqlarının inkişafına təkan verəcək. Bu səylər insanların təhlükəsizliyinin təminatı və məcburi köçkünlərin öz torpaqlarına qayıdaraq yeni həyat qurması üçün vacib rol oynayır. Birləşmiş Ştatlar dünyada adi silahların məhv edilməsi sahəsində ən çox maliyyə ayıran dövlətdir. ABŞ 1993-cü ildən bəri beynəlxalq sülhün və təhlükəsizliyin inkişafı üçün 100-dən çox dövlətə 4 milyard ABŞ dollarından artıq vəsait ayırıb. Bu vəsait mina və partlamamış sursatların mülki əhaliyə yaratdıqları təhlükənin ünvanlanması üçün istifadə olunub, deyə səfirlikdən bildirilib. Noyabrın 8-də Zəfər günü münasibəti ilə Bakıda yürüyüş keçiriləcək. Yürüyüş Azneft dairəsindən başlayıb Hərbi Qənimətlər Parkında yekunlaşacaq. Bayramla əlaqədar artıq Bakının küçələri, prospektləri və binaları bayraqlarla bəzədilib.
Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbalı Abutalıbovun səhəti pisləşib. O, səhətində yaranmış problemə görə Almanya'ya gedib. Abutalıbov Almanya'da müalicə olunmaq üçün ölkəni tərk etdiyini təsdiqləyib, deyib ki, səhəti ilə bağlı Almanya'da müayinələrə gedib. Sad, şükürlər olsun ki, indi hər şey yaxşıdır, yaxın günlərdə Bakıya qayıdacağam. Səhətimlə bağlı Almanya'da müayinələrə gəlmişəm. Statın sonu. Və sonda noyabrın 7-sində olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 12-14 dərəcə isti. Bakıda gecə 4-6, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz olacaq. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 14-18 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.